Salam hamıya. Sabah Ariana ad günüdür. İndi gecə vaxtıdır. Gedirik sabah üçün Ariya bir şeylər almağa, ad gününü təbrik eləməyə. Ariya bundan xəbəri yoxdur. Oturub heç nədən xəbərsiz. Bilir yəqin ki sabah ki. Bilir yəqin sabah 2 yaşı olur. Amma xəbəri yoxdur ki, Tural ona sürpriz eləyəcək sabahları. İndi gedək bir yer tapaq. Bir mağaza tapaq. Yəni çox azdır bildiyiniz kimi Bakı şəhərində mağaza çox çətin tapılır. Özü demə bizim qəsəbədə yəni heç yoxdur. İndi gedək bir dənəsini tapaq. Girək oradan bir dənə Ariya üçün bir şeylər alaq. Qəşəng sabah onu təbrik edək. 2 yaş olur. Gedək, çatdıq. Ardını çəkəliyik. Turan, nə almağı düşünsən indi Ariya? Ariya, ad günü almaq. Məsələn, ad günü normal insanlar tort alır. Mən indi bilmirəm nə alım. Yəni, itədə nə alarlar? Toyuq alarlar. Mən yenə tort alır. Qatır alasıdır. Gedə alar. Baxdıq adı. Yəni, normal özünü hörmət edən toyuq alır. Bez pantor toyuq alır. Gəlin insanın normal toyuq çözdür. Yəni, hörmətliyi hörmət. Suyu nə üçün aldın ki? Özü aldım. Özü aldın? Alar yanar günüdür. Bunlar heç bir dəxli yoxdur. Ar yanar günüdür. Bunlar heç bir ayətdir. Mən görsən dəl olardı. Məncə də. Hamısını yiyərsən də. Dəlisən, indi onu görəsiz necə yiyəcəyəm. Bir dən normalini töyox tapmaq lazımdır verə. Protein basmamış, yəni təmiz kət töyox tapmaq lazımdır. Ariya mənə toyğun, belə çox. Toyğun, yəni ki, belə toyğuların itə heç bir şey yoxdur. Yox, heç bir şey yoxdur. Yəni ki, heç bir şey pislə heç bir... Yox, donmuş verməyəcəm də zəni. Pişirəcəksən o toyğun? Özdəki bəli, yox, pişirməyəcəm. Açıq töyoxda verməyəcəm. Yəni, normal, pasterizə olmuş, tərtəmiz töyoxdur. Okey. Yəni, burdan insanlar da başa düşsün də ki, nə filet lazım? Filet alaram, yəni filet ala bilərəm. Prosta evdə filet var, almışam, o gün qoymuşdum. Mən də görmüşəm, hətta bəyənmişəm. Dostlar, siz də videonu bəyənin, abunə olun kanala. Nə olmalı düşünürsən? Bu neçə olur? Oğlum, video xoşmaqdır. Bu hörmətli töyəkdir. Türkçəyəm, özdə, heç olmasa xeyir verirsə, özümüz üçün əlif. Bəymişdim. Balacadır, bu Ariya heçsin. Dişin dibində qalır. Özdə ad günüdür, yetin. Yəni ki, bir dənə toyuqla almanda öz. Məncə yaxşı bir şeydir ha. Böyük belə samballı. Yaxşı bir şey nə alım, kalbasa alayım. Evdə var, donsuz toyuq evdə var. Prosto mən, yəni bunun qəşəyini almaq istəyirəm. Onlar deyə onlardan, evdəkilər iqtidar altında onlardan. Göstərməyək də reklam. Mən bundan aldım. Gəl burada bir dənə normalli bitti istəyir. Bunu da rətər istəyirsə yaxşıdır istəyir. Nə bilim valla, mən bilmərəm. Yox, biz nə gəlmək istəyir. Abi, ikili də ala bilər ya. Konaqlıqlıq da bu iki dənədir. Canavar kimi yesə, 2 gün yemək yeməyəcək. Do you like it, bro? Ola bilər, bu ola bilər. Əlim doldu. Çörək almırsan bəs? Gəli, sən çörəksiz, atsız yedirəm. 1 qram, heç nə, duzsuz, istiyotsuz. İtə də yemək verəndə duzsuz, istiyotsuz. İstiyotsuz nə idi? İstiyotsuz. Duzsuz, istiyotsuz. Duzsuz və istiyotsuz dostlar. Oradan iki dən pivə gördüm. Pivə? Ariya ilə Braziya ilə.
Abi dayanı, bu belə mənunu nətər bu hörmət istiyorlar. Kamu yönetiyor, Azərbaycan deyək, Ariya Allah adı üçün. Hə, də başqa bir şeylər nə düşün? Normal, bunu bir ad günü şeyinə çevirmək lazım. Bəli, öncədən. Aryan 2 yaş olur. 2? Allah uzun ömür versin. Sağ ol ben sen. Şamı da aldı. Aryan 2 yaş oldu. Təbrik edeyim. Təbrik edeyim. Çək sən Şuşaya alın. Bəli, mağazadan çıxdıq. Sağ olsunlar, icazı verdilər çəkməyə. Yəni nə ala bilərdik? Tövq aldım. Başqa ideyanız varsa deyərsiniz. Ya onu alardım, amma mənim alıma bir dənə toyuq gəldi, həm normal olur. İndi onu da Arya qəşəyi sabahları aşırdacaq, yiyəcək. So, indi gedirik, hara gedirik? Evə gedirik. Biz hara gedirik, bizim ev arxadalıq. Mənə baxı, bu gün eləyəsən təbrik, yoxsa yox, sən? Yox, bu gün axşamdır. Nətər 12-ni keçəndən sonra deyirləri, təbrik eləmək, gəl. Gəl, yaxındır da, bu gün yaxın dostlar. 12-ni keçən kimi yazdı təbrik, heç vecdə də öyle Facebook'dan bildiriş gəlməsə. Mən bizə WhatsApp'dan zıqdan təbrik eləyə biləcəyik. Hə, yaxşı. Ariya hesabı mənə WhatsApp'dan yaza bilərsiniz özəm. Hə, qardaş. Yanı sağ ol eləyək. Yol verənlərə bir sağ ol eləyək, bir dənə keçmir. Bəli, səhər açıldı. Səhər dedim, yəni saat 2-nin yarısı düşür. Bunu buzu açılıb, hər yəndə çağırıq. Çünki çöldə çox dəhşət külək var. Çox pis külək var çöldə, görürsəniz. Nəsə də o üçün, siz bildiniz. İndi çağırımda da çəkəcəm. 2 hours later. Bunu nə tər keçirdiblər, nə qarıqlar. 5 hours later. Bəli. Bunu bir saatdir bu. Kim bu ideyanı verib ki, gəl bunu burdan şey eləyək, bunu nəyəm belə keçirdək. Yəni bir saatdir bayağı çıxardır bunu. İndi bunu belə vermək olmaz. Olar yəndə. Yenə də üstündə qaynar su dökürüm. Gətirdim. Nə yaz bəbun üstə? Happy birthday, nə yaz o zaman? Satılır yazasın. Diana sənə mə o? Diana da, hə. Sıca. Buna paraq qoyaq ora. Oryan çağıraq. Yandırmağa bir şey yoxdur. Ona görə də bunu yandırıq. Oğlu evzad yandırmasaq yaxşıdırsan. Diana da burada da. Hə, qardaşdan nə tər düzəldirsən? Mən ölüm deyən. Əsən. Allahım deyəm. Söv, bəli. Aliyan tez çağırıb, şam əriməsin. Bəli. Aliyan. Nədə Aliyan? Adı çoxundas bu gün. 2 yaş oldu. 2 yaş oldu. İtti qızı. 2 yaş oldu. Bu nədə Aliyan? Aliyan, bu nədir? Aliyan. Gəl tez o şam əridir, gəl. Gəl. Belə.
hamısını yesə qaytaracaq. Ona görə qalanını da Alyona'ya aparıb verərək. İndi yesin. Görək nə qədər gedir. Bu, bura çevirib baxanlar, deyim, ya, bu əvvəl töy olurdu. Yəni, indi onda heç bir əsələmət qalmadı. Amma əvvəl töy olub. Bu səslərə qulaq asandan sonra ola bilər, iştahınız açılsın yəni. Amma ola da bilər, iyrənəsiz. Buradan sonra silmək var əpay. Mən bıraxsam hamısını yiyə bilərəm. Sonra qorxuram qaytarar eləyər, ona görə yəni lazım deyil. Yəqin ki, mikrofon səsləri normal alır. Ümid edirəm yəni. Ücü bəsin elə bil ki, ücü elə bil ki, bəsin elə. Biraz da yeb, vəsə. Aparaq Alyona'ya görək. Danışmaq istəmirəm, çünki səsləri özünüzə eşitəsiniz, yəni. Mənim xoşuma gəlir. İndi mən sizə xoşunuza gəlir. Mədəniyyətin olsun. Bəli, o boyda toyuqdan qalan. Sö, düşürək aşağı. Gedək aşağı, davay. Bunlar verik, Alyon. Küçü qız yıxılmışdır. Gəl, Alyona. Gəlin, davay. Alyona.
burada bunu yesin qutarsın. Sonra bunlar yerinə salarıq. Hava soyuqdur. Hava çox soyuqdur. Gəl bura görüm. İti qız idi. 2 yaşın oldu. 2 yaşın oldu. Bu videoluq bu qədər. Məncə maraqlı alınıb. Gələn videoda görüşərik.